zaman hoş geldiniz. Bugün size Türk mutfağından İskender yemeğini pişirip çekip göstermek istiyorum. Bunun için sufarik hazırlamışım. Bakın çörekleri bak, bu şekilde bölüp sufarik hazırlıyorum. Çok da kurutmayın. Ben 2 nəfərlik hazırlayacağım bugün. 2-3 kartof götürürük ve kartofları bakın bu şekilde doğruyoruz ve 300 grama kadar et götürmüşük. Etin nazikliği bakın böyle bir şekilde olmalıdır. Evvelce onları tuzluyoruz ve istiyoruz. Önceden isidilmiş bitki yağında kartofları kızardırırız. Artık kartoflarımız pişti. Tavaya yağ ılave edip etlerimizi kızartmaya başlıyoruz. Hazırlamaq üçün kereyağını əvvəlcə əridirik. Kereyağı əridikdən sonra bir qədər qızır və üzərinə tomat pastası əlavə edirik. Bir qədər pul biber də əlavə edirik. Tomat pastasının daha asan açılması üçün yarım stəkan qaynar suyu əlavə edirik. Hazırdır. Sufarikləri düzdükdən sonra kartofları düzürük. Daha sonra isə ətlərimizi səliqəyə yayırıq. Garnir kimi yumru düyüdən istifadə eləmişəm, qaynadıb süzmüşəm duzsuz şəkildə, kim istəsə etməyə də bilər, daha sonra acı biberlərdən qızardıb istifadə eləmək olar. Əziz izləyicilərimiz, artıq İskender yemeğimiz hazırdır. Siz de pişirip yiyebilirsiniz. Afiyet olsun, hoş olsun. Kanalıma abone olmayı unutmayın.